Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, xoş gördük hər birinizi. Ümid edirəm ki, yaxşısınız. Mən Gülşən Həşimova bugün sizlər üçün Azərbaycan dilindən möhtəşəm bir qızıl qeydlə gəlmişəm ki, bu qızıl qeyd mütləq şəkildə imtahanda sizin köməyinizə çatacaq. Və elə indicə dəftər qələmlərinizi götürürsünüz, qeydlərinizi götürməyə hazırlaşırsınız. Qeyd edim ki, cümlə üzvləri haqqında olacaq qızıl qeydimiz. İstər MİQ, istər sertifikasiya hazırlaşan müəllimlərimizə, həmçinin də Azərbaycan dili ədəbiyyat və ibtidai sinif müəllimləri üçün önəmli bir nüansdır ki, bilirik ki, ibtidai sinif müəllimlərinə də Azərbaycan dili düşür, Azərbaycan dili ədəbiyyat müəllimlərinə də. Sadəcə ibtidai sinif müəllimlərinə nisbətən yumşaldılmış formada, Azərbaycan dili ədəbiyyat müəllimlərinə isə nisbətən yuxarı formada düşür. Amma bu qızıl qeyd hər birində, istər ibtidai, istər Azərbaycan ədəbiyyat müəllimlərinə, hər birimizdə imtahanda qarşınıza çıxa biləcək tip nümunə əsasında hazırlanmışdı ki, inşallah da faydasını görərsiniz. Çalışın maksimum dərəcədə izahı ətrafınızla paylaşın ki, hər gün artıq kanalımızda sizlər üçün izahlar yerləşdiriləcək. Hər gün bu izahlardan xəbərdar olasınız. Bundan başqa suallar verirsiniz ki, müəllim, bəs biz sistemli dərslərə necə qoşulaq? Sistemli dərslərimiz müəyyən bir vaxt cədvəl verilirsə, həmin cədvəl ərzində keçirilir və burada sıfırdan başlayırıq biz, yəni əvvəldən başlayırıq və qeyd edim ki, dərslərimiz tamamilə, necə ki, indi bu izahı sizə təqdim edəcəm, bu izah formasında qızıl qeydlər şəklində aparılır. Və əlaqə nömrəmizi bir daha sizlər üçün bu hissədə yazmağıma baxmayaraq səsləndirim. 055-280-5924. Bu bizim əlaqə nömrəmizdir. Əlaqə saxlayaraq hal-hazırda yeni açılan sıfırdan qruplarımıza qeydiyyata düşə bilərsiniz. Bundan da başqa indi sual verəcəksiniz ki, müəllim, bəs biz bu kanalda yerləşdirilən izahlardan necə xəbərdar olaq? Kanalımda yerləşdirilən izahlar tamamilə təmənasız şəkildə sizlər üçün faydalı olsun deyə paylaşılır. Yəni, bunlardan istifadə etmək də tamamilə sizə bağlı bir məsələdir. Çünki kanalın aşağı hissəsində baxın, elə indicə aşağıya daxil olun, yazılıb abunə ol. Abunə olaraq toxunursunuz, kanala abunə olursunuz və izahlar sizə bildiriş şəklində gəlir. Bildiriş şəklində gəlir ki, tutaq ki, bu kanalda bu izah paylaşılıb. Və beləcə siz də bütün izahlardan xəbərdar ola bilirsiniz. İndi isə gəlin keçək əsas məsələ bizim bugünkü qızıl qeydimizə. Qeyd etdiyim kimi cümlə üzvləri ilə bağlıdır. Cümlə üzvlərinə, yəni sintaksis bölməsindən olacaq bu izahım sizə. Sintaksis bölməsinə toxunacağım. Cümlə üzvlərimiz haqqında geniş uzun-uzun danışmaq istəmərəm. Çünki mübtədadır, tamamlıqdır, xəbərdir. Yəni, baş və ikinci dərəcəli üzvlərə bölünür də düzdür. Yəni, cümlə üzvlərimiz. Gəlin bir dənə qısaca bunun üzərindən keçək. Cümlə üzvləri deyəndə iki cür cümlə üzv var. Baş üzvlər, bir də ikinci dərəcəli üzvlər. Baş üzvlərimiz cəmi iki dənədir. Mübtəda, bir də xəbər. İkinci dərəcəli üzvlərimiz isə tamamlıqdır, təyindir. Yəni, ikinci dərəcəli üzvlər deyəndə bir də zəhvliyi nəzərdə tuturuq. Yəni, bunlardır. Və qeyd edim ki, bunlar haqqında da mən sizə kanalda geniş izah vermişəm. Amma bugün sizə toxunacağım hissə sintaktik təhlildə bir çox müdavinin, bir çox müəllimin çətinliyi çəkdiyi nüansdır. Yadınızda saxlayın ki, bu hissədə də qeyd etmişəm. Kimin, nəyin, haranın deyə bir sualı yoxdur cümlə üzvlərinin. Baxın, qarşısından x çəkmişik ki, yəni yoxdur. Belə bir sualları yoxdur. Deyəcək müəllim, indi bunu nəyə əsasən deyirsiniz? Gəlin nümunəmizə baxaq. Deməli, belə bir sizə sintaktik təhlil düşür və eləməkdə çətinlik çəkirsiniz. İnşallah ki, bundan sonra çəkməzsiniz. Baxın, qızım mənə sözü var. Aha. Gəlin bunu təhlil eləyək. Bunu iki formada təhlil eləyən müdavim var. Biri belədir. Var. Yəni, bunu xəbər kimi götürür. Sonra deyir, nə sözü. Sonra deyir, kimə, mənə. Sonra kimin, qızın bunda tamamlıq kimi. Bax, bu formada götürür. Yəni, bu birinci, axıncı daha doğrusu var oldu xəbər. Sözü oldu müftəda. Mənə oldu tamamlıq, qızın da oldu tamamlıq. Yəni, bu formada götürür. Düzdür, yəni, bir çoxuz hətta bunu belə fikirləşirdiniz. Xeyr, tamamilə səhvdir. Hətta belə də götürənlər var, bəyək dedim ki, formada. Bir çoxu isə belə götürür ki, sözü var, kimin, qızın, bunu tamamlıq götürür daha doğrusu. Bir cədəqə bunu düzəldim, kimin, qızın, kimə, mənə. Bax, iki dənə tamamlıq və yaxud elə bir dənə tamamlıq götürür, qızın, mənə sözünün tamamlıq kimi. Xeyr, tamamilə səhvdir.
Bunun fonetik təhlili necə olacaq? Gəlin baxaq. Var, var predikativdir. Predikativlər var, yox. Yəni bunlardır. Və burada da var sözü predikativdir. Deməli, var, nə? İndi gəlin görək burada nə sualına cavab verən nə? Qızım mənə sözü. Baxın, elə bunun hamısı müftədadır. Yəni burada fikir verin. Mən desəm ki, qızın kimin? Düzdür, kimin? Bax, bu sualı verəcəm də. Axı, mən bundan qabaq qeyd elədim ki, sizə cümlə üzvlərinin kimin, nəyin, haranın deyə bir sualı yoxdur. Əgər yoxdursa, mən buna necə qızına kimin deyə bilərəm? Görsünüz, alınmadı. Deməli, əgər kimin sualını verirsənsə, deməli, bu cümlədə yanlışlıq var. Yəni, düz deyil. Çünki axı, kimin deyə bir cümlə üzvlərinin sualı yoxdur. Kimin, nəyin, haranın? Bax, belə bir cümlə üzvümüzün sualı yoxdur. Yəni, belə bir cümlə üzvümüz yoxdur ki, bu suala cavab versin. Hə, deməli, mən burada qızına kimin deyə bilmədim. Baxıram ki, burada nəsə bir səhvlik var. Və gördüm ki, var, nə, qızım mənə sözü. Deyəcəksiniz, müəllim, bunu niyə ümumilikdə işte bir götürdünüz? Çünki bu üçüncü növ təyini söz birləşməsidir. Baxın, yəli kal plus mənsubiyyət. Üçüncü növ təyini söz birləşməsidir və üçüncü növ təyini söz birləşməsini biz parçalaya bilmərik. Qızım mənə sözü var. Burada qızım mənə sözü üçüncü növ təyini söz birləşməsidir. Var isə predikativdir. Aha, deməli biz bildik ki, birinci məsələ, burada iki nüans öyrəndik ki, üçüncü növ təyini söz birləşməsini biz parçalaya bilmərik. Birlikdə götürüləcək sintaktik təhlil zamanı. Bir də bir nüansa toxunduq ki, əsas məsələmiz cümlə üzvlərinin kimin, nəyin, haranın deyə bir sualı yoxdur. Baxın, bir daha bu hissədə qeyd etmişəm. Bunu diqqətli şəkildə fikir verin. Kimin, nəyin, haranın? Belə bir sual yoxdur. Əgər siz bu sualı verirsinizsə, yəni baxın, mən burada da mən rahatlıqla verdim. Qızım mənə sözü var, var. Kimin qızın? Bax, görürsünüz, rahatlıqla verdim, alındı. Amma yadınızda saxlayın ki, alınsa belə, kimin, nəyin, haranın deyə bir sualı yoxdur cümlə üzvlərinin. Deməli, orada bir səhvlik var. Cümləyə yaxşı baxmaq lazımdır, diqqətli şəkildə baxmaq lazımdır. Burada oldu bizim təhlilimizin forması var, bu xəbər, yəni predikativ oldu. Nə? Qızım mənə sözü. Bu da oldu mübtəda. Bu cümləmiz mübtəda və xəbərdən, yəni baş üzvlərdən ibarət cümlədir. Baş üzvlərimiz nə idi? Mübtəda, xəbər. Bu cümləmiz də nədən ibarət oldu? Mübtəda və xəbərdən ibarət cümlə oldu. Bu da belə. İndi gəlin bir dənə də buna aid nümunə verim ki, sizə tam aydın olsun. Baxın, belə bir cümlə yazmışam. Atamın mənə acığı tutdu. Ümumiyyətcə, yadınıza saxlayın ki, frazoloji birləşməni, indi inşallah frazoloji birləşmələr haqqında da sizə bir izah çəkəcəm, geniş formada danışacağım onlar haqqında da. Yadınıza saxlayın ki, frazoloji birləşməni ayırmaq olmaz, yəni parçalamaq olmaz sintaktik təhlil zamanı. Burada deməli, acığı tutduğunu sən bir götürəcəksən. Nə etdi? Acığı tutdu, düzdür. Nə etdi? Acığı tutdu. Kimin? Baxın, yenə də kimin oldu. Görürsünüz, kimin? Hə, deməli, bu cümlədə bir yanlışlıq var. Mən səhv vermişəm sualı. A, deməli, mən səhv vermişəm sualı. Kimin deyə axı cümlə üzvlərinin sualı yoxdur. Fikirləşirik diqqətli şəkildə. Əgər mən buna kimin desəm, buna da mənə, kimə, bu da tamamlıq olar da düzdür. Axı, yox, belə deyil. Niyə? Mən hardan hiss elədim bunu? Oradan hiss elədim ki, çünki kimin deyə bir sual verdim buna, atamın kimin alındı. Alınsa da, axı, yadınıza salırsınız ki, Gülşən müəllimə demişdi ki, cümlə üzvlərinin kimin, nəyin, haranın deyə bir sualı yoxdur. Hə, deməli, bu cümlədə də yenə də bir nəyisə səhv etmişik, qayıdırıq başa. Baxırıq, yenə təhlil eləməyə çalışırıq. Deməli, tutdu. Götürə bilmərəm, təkcə tutdu deyə bilmərəm. Çünki axı dedik, parçalamırıq biz bunu. Deməli, bunu belə də eləyə bilməyəcəyik. Yenə də silirik. Artıq bir daha fikirləşirik, görə başqa nə eləyə bilərik burada. Deməli, bu cümləmiz, baxırıq ki, üçüncü növ təyini söz birləşməsidir. Baxın, ın, bir də ı. Axı dedik, burada yəlikdir, burada da mənsubiyyətdir, düzdür. Atamın mənə acığı. Burada ı mənsubiyyətdir, burada da ın yəlikdir. Üçüncü növ təyini söz birləşməsidir. Deməli, üçüncü növ təyini söz birləşməsidir bu, düzdür. Və biz bayaq nə dedik? Bir frazoloji birləşməni, bir də üçüncü növ təyini söz birləşməsini biz parçalaya bilmərik sintaktik təhlil zamanı. Deməli, bu cümləmiz bizim necə olacaq?
Atamın mənə acığı tutdu. Ümumilikdə bu cümlə ancaq xəbərdən ibarətdir gördüyünüz kimi. Ancaq və ancaq xəbərdən. Deməli, atamın mənə acığı tutdu. Bu cümləm ancaq xəbərdən ibarətdir. Yəni, mən burada acığı tutduğunu ayrı götürsəm, atamın mənə sözləri qalacaq və kimin deyə sual olmadığı üçün avtomatik fikirləşirsiniz ki, burada bir nəyisə səhv etmişik biz. Aha, və baxdıq ki, burada bizim üçüncü növ təyini söz birləşməmiz var və tutdu da acığı tutdu birlikdə frazoloji birləşmə olduğu üçün mən bu cümləni ümumilikdə nə götürdüm? Xəbər, yəni baş üzvlərdən biri olan xəbərdir bu cümlə. Ancaq bu cümləmiz xəbərdən ibarətdir. Baxın, bu tip suallar sizə qarşınıza çıxa bilər, ona görə diqqətli olun. Maksimum dərəcədə mənim kanalımı izləmədə qalın. Əmin olun ki, bu izahların çox faydasını görəcəksiniz imtahanda. Həmçinin digər yoldaşlarla, müdavimlərlə də paylaşın. İstər MİQA hazırlaşanlar, əgər belə deyim, hələ ki 4-cü kursusa çalışın. İndidən bu izahları, indidən dedikdə artıq tam hazırlaşmağın vaxtı zamanıdır. Amma dərslərə qoşulmamışsa, ən azından bu izahları qrup yoldaşlarımızla və yaxud heç qrup yoldaşlarımız olmasın, sertifikasiya hazırlaşan müəllimlər, öz müəllim yoldaşlarımızla bölüşün ki, onlar da bu izahlardan xəbərdar olsunlar və biz də sizlər üçün bu tip izahları kanalımızda bol-bol yerləşdirək. Və bir daha qeyd edim, sistemli dəstəyimizə qoşulmaq üçün də əlaqə nömrəmiz burada qeyd olunub. 055-280-5924 nömrəsi əlaqə saxlayıb, hal-hazırda açılan yeni qruplarımıza qeydiyyata düşə bilərsiniz. Kanalımı izləmədə qalın, əgər xoş olduqsa bəyənməyi və şərh yazmağı mütləq şəkildə unutmayın. Sağ olun, gələn dərs görüşməyimi diləyirəm.